أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين باري الخلائق أجمعين بائس الأنبياء والمرسلين الصلاة والسلام على سيدنا ونبينا وتبيب قلوبنا وشفي ذنوبنا أبي القاسم محمد بعلى آله الأطيبين الأمجدين المطهرين ولعنة الطائمة على أعدائهم وغاصب حقوقهم وقاتل نفوسهم ومنكر فضائلهم أجمعين أما بعد قال الحكيم في كتابه الكريم فلا تحسبن الله مخلف وعده رسله إن الله عزيز ذو انتقام صدق الله العلي العظيم أما بعد أوصيكم عباد الله ونفس بتقوى الله الله بندلري بلا بجندة günlərin seyidi, cümənin günündə, sağların, zamanların alisi, zöhrün vaxtında, Allah evi adlanan bu müqəddəs ocaqda, bu səcdəgahda, özümü və sizi insan evladın nicat verəcək və heç bir alternativi olmayan, yeganə həq yolu olan ilahi təqvanın rəayətinə dəvət edirəm. Və mütəal Allahdan istəyirəm təqva yolunun yolçusu olmaqlıqda cümləmizə yardımcı olsun. Hüzurunuzda oxuduğum ayi kərimə İbrahim surəsinin 47-ci ayəsidir. Mütəal Allah belə bəyan edir. Hələ təhsəbənəlləhə müxlifə vədihi rusulə. Belə hesablama ki, Allah Peyğəmbərlərinə verdiyi vədiyə xilaf eləyəcək. Allah Peyğəmbərlərinə verdiyi vədəni yerinə yetirməyəcək. Yox, yerinə yetirəcək. İnnəllahə əzizun zuntiqam. Allah yenilməz qüdrət və intiqam sahibidir. Təbii ki, ayənin axırından ayənin əvvəlindəki vədənin nədən ibarət olduğu hamıza anlattım. Bu ki, Allah buyurur Peyğəmbərlərə, verdiyimiz vədəmizi yerinə yetirəcük, ona xilaf eləməyəcük, Allah intiqam alandı, özü də yenilməz bir qüdrətdir, istəyir Peyğəmbərə desin Peyğəmbər. İndiyə qədər nə qədər Peyğəmbərlərimiz gəlib, nə qədər təyinatımızın xidmətçiləri gəlib, səfirlərimiz gəlib, bu xalqa söz deyiblər, ancaq onun qarşısında zülmə məruz qalıblar, fəfəriqun, kəzzəbtun və fəriqən təqtulun, biddəsin öldürübsüz, biddəsin təksib eləyibsiz, yalancı sanıbsız. Bu ki, bu baş verənlərin müqabilində mütəal Allah məsələyə köklü şəkildə müdaxilə eləyib, qədimlər demişkən, yeri dəmir, göy qurğuşum eləmib, səbəbi budur Allah intiqamına müəyyən bir vaxt nəzərdə tutub. Ümmətlər ki, peyğəmbərləri danırdılar, peyğəmbərləri incidirdilər, öldürürdülər, təkzib edirdilər, yalancı sayırdılar. Qur'an-ı Kərimdə mütəal Allah deyir, o ümmətləri biz darmadağın elədük. Kimisin kül elədük, kimisin binaların üstlərinə uçurtduq, kiminin dağı üstünə indirdik, kimini suda qərq elədik, amma batırdıq. Amma bu baş vermələr, bu intiqam almaqlar fərqli formada olub. Bəzən insanlar elə günümüzün də insanı ola bilər belə düşünə ki, əgər Allah intiqam alandı, əgər Allah zalimin etdiyin, zalimin ocuna qoyandı, bəs dünyada müşahidə elədiyimiz belə zülmlərinə kimi məna eləyək? Onun cavabın mütəal Allah Qur'an-ı Kerimin Fatir surəsinin 45-ci ayəsində buyurur. Buyurur, وَلَوْ يُعَخِذُ اللّٰهُ النَّاسَ بِمَا كَسَبُوا مَا تَرَكَ لَا زَهْرِهَ مِنْ دَابَّ Əgər Allahın metodu bu olsa ki, hər bir çirkin əməl, hər bir zülm əməlin dərhal cəzalandıra sənni, mənni, bütün bəşəriyyətdir, yer üzündə bir dənə dəbərən qalmaz.
Ma tərəkə la zəhri hamin dabbə. Onda gərək yer üzündə bir dənə dəbərən olmaya, bir dənə canlı olmaya. Niyə? Çün biz hamımız azdan, çoxdan bəşər evladı məsiyyət elir, günah elir, hər öz qədərində zülm elir. Əgər Allahın seçdiyi rəftar tərzib olsaydı, kim ələ neynəsə dərhal onun muzdun qoyucuna, dərhal onu kül eləyə, dərhal onu quruda, dərhal onu öldürə, məhv eləyə, onda doğrudan bütün bəşəriyyət bitmiş olardı. Çün heç kəs süddən çıxmış qaşıqdır. Allahın seçdiyi metod budur, dərhal cəzalandıra. Və seçdiyi metod budur ki, cəzaların hamısını axirətə saxlayaq. Bu ki, axirətdə cəza tətbiq olunacaq, hamıya bəllidir. Bunun haqqında da o qədər bədihi məlumatlarız var, çox ayələrinə girişmirəm. Amma bundan nəticə çıxardaq, bəs baş verənlərin cəza tədbiri hamısı axirətə qalıb, cavabı budur, o da dür. Mütəal Allah buyurur, biz bəzən insanın elədiklərinin bir hissəsin elə muzdun bu dünyada əlinin ucuna qoyarıq. Rum surəsinin 41-ci ayəsi. Mütəal Allah buyurur, zəhərəl fəsadu fil bərri vəl bəxr bəmə kəsəbət əydin nas. Buyurur, dənizdə də, quruda da fəsad aləmi bürüyüb. Bəmə kəsəbət əydin nas. İnsanların vasitəsi ilə, insanın əli ilə, insan zülmü, insan fəsadı dənizi qurunu bürüyür. Dalıca Rəbbimiz buyurur, liyuziqəhum bəzəlləzi amilu ləalləhum yərcəun. Biz insan evladının bəzi elədiklərin ilə bu dünyada ona dadızdırarıq. Ola bilsin olar, qayıdalar. Ola bilsin olar, düşünələr. Düşünsə özünə nemət ola. Düşünməsə aləmə ibrət ola. Hamı bundan bilələr ki, o cürdür Allah varlığı boşu-boşuna bıraxıb. O cürdür insan eləyəcək, hər bir əməl ki, zehnindən keçəcək, rəftarına gətirəcək, zülm eləyəcək, fəsad eləyəcək, Allah da bunu sanki görməzdən gələcək. O cürdədür. Düzdür Allahın həyat fəlsəfəsi ki, insana yazıb, axirətdə cəzalandırmaqdır. Çün dünyasını imtihan kimi bıraxıb. Amma bundan belə bizə deyiblər, bəzən həyatın intiqam əli yaxuzu tutacaq. Bəzən əməllərinizin mükafatın, yəni qarşılığın elə bu dünyada da görəcəksiniz. Bəzən hətta elədiyiniz birbaşa elə o formada da başınıza gələcək. Rüstəmlə İsfəndiyarın tarixində var. Bunlar iki dənə böyük pəhlivan idilər, iki dənə sərkərdə idilər. Bunlar daima bir-birini vurmaq istəyirdilər, rəqib idilər. Bir-birlərin basa bilmirdilər, məğlub eləyə bilmirdilər. Bir gün Rüstəmlə İsfəndiyarın növbəti müharibələrinin birində birdən Rüstəm əl atdı ağacdan, bir dənə xol sındırdı, batırdı İsfəndiyarın gözünə. Ondan da onu məğlub elədi. Gözün kör elədi, sonra onu vırdı. İndi ətrafdakılar ki, hamı alqışlamalı idi. İki dənə məşhur pəhlivanın döyüşüdür. Hamı matməətəl qaldı. Rüstəm döndü, baxdı, gördü, bunu alqışlayan yoxdur. Dedi, nədən pəhlivanı alqışlamırsınız? Pəhlivan güc göstərib, pəhlivan yıxıb. Dedilər, bir hadisə gördük, ona məbud olduq. Rüstəm soruşdu, nədir o hadisə? Dedilər, biraz döz. Getdilər o kətdən bir dənə kişinin əlindən tutdular, kör bir kişinin gətirdilər. Dedilər, Rüstəm, bu kişini görürsən? Dedi, bəli. Dedi, biz hamımız cavan uşaq iduq, yeni yetmi iduq. Ağac əkmə fəsli oldu, hərəm neçə dənə ağac gətirmişdi əkə. O cümlədən İsfəndiyar da ağac gətirmişdi əkməyə. Amma bu qolu zorlu idi, istəmirdi özü işləyə. Bu adamı görürsən? Dedi, bəli. Buna əmr elədi ki, du mənim ağaclarımı da sən ək. Bu istəmirdi əkə. O ağac iki gətirmişdi, o ağacla bu uşağın başına o qədər zərbə vurdu, uşaqlıqdan güclü uşaq idi bu. O qədər zərbə vurdu, bunun gözü kör oldu. Bu həmin adamdı. Rüstəm, indi sən, ondan sonra deyir, o ağacı özü əkdi. İndi o ağacdan ki, qırdın, batırdın İsfəndiyarın gözünə, o ağac həmin ağacdır. O ağac
həmin ağacdır. Biz ki səni alqışlayan mədük matı məhud olduq. Sənin o ağacı qırıb, o ağacla onun gözün kör eləməyə və bir zaman o ağacla bu insanın gözün kör eləmişdi. Bir nəfər İraqlının xatirəsində var, mən bunu bu məsciddə bir dəfə də demişəm, amma bəlkə yeni çehrələrə, yeni simalara ibrət ola. Bu İraqlı xatirəsində yazır, bir gün mən oturmuşdum evimdə, çörək yerdik əyalımla. Qapı döyüldü, əyalım getdi qapıya. Getdi qapıya, bizim də o zamanki çörək yerdik, önümüzdə büryan bir toyuq idi, bizim necə kebablarımız var, toyuq kebabı. Ərəblər ona dicaci məşvi deyir. Deyir, biz bu dicaci məşvi yerdik, grill, bundan yerdik. Qapı döyüldü ki, dilənçi gəlmişdi qapıya, yoldaşım bundan götürdü, gedə ona verə. Birdən gördüm, bu qadın qayıtmadı. Çox gözlədim, bir azdan gördüm, gəldi içəri, amma elə bil bu ağlayıb. Gözləri dolu. Dedim, filan kəs, hardır, haçandı gedib sən qayıtmaq bilmirsən, dedi heç. Dedim, bə niyə ağlayıbsan elə bilsən, dedi, soruşma. Məcbur elədim ki, de görüm, məsələ nədir. Dedi, filan kəs, o ki, qapıda mən gördüm, dilənməyə gəlmişdi, o mənim keçmiş həyat yoldaşım idi. Mən onu gördüm, onun o vəziyyəti mənə pis təsir elədi. Ona görə mən ağlamışdım, onu yola saldım, sonra ağlamışdım. Deyir, dedim, ah, o səni boşayıb, indi da orta hesabla sən onun alnı acımamalıydın. Bə nədən belə acıyıbsan, ağlayıbsan? Dedi, o məsələ başqa bir məsələ idi. O çox yaxşı adam idi. Mənə də çox yaxşı baxırdı. Bizim də dolanışığımız çox yaxşı idi. Amma bir gün oldu, o gün bizim həyatımızın vərəqi döndü. Dedi, necə? Dedi, mən necə səndən oturmuşduq indi dicacı məşvi yerdik? Bir gün onunla oturmuşdum, həyat yoldaşım idi, dicazi məşvi yerdi, qapı döyüldü. Getdim həyətə gördüm, bir dənə dilənçidir. Məndən yemək istədi. Bu ki, məndən yemək istədi, qalxdım üstə bu toyuq ki, yoldaşımla mənim süfrəmin ortasında idi, ondan qopartdım, aparab ona verəm, yoldaşım qoymadı. Dedi, onu aparma. Dedim, bir yazıq adamdır, bir fəqir adamdır, bitkə çörəyə möhtac adamdır, yemək istədi məndən. Deyir, bu da yaxçı adam idi, indi bizim dilimiz necə oldu, basaratı bağlandı, düşdü tərsliyinə ki, yox ki, yox. O da qapıda durmuşdu, arada da səsi çıxırdı, deyir, bu yoldaşım düşdü həyata, onu bir təpi vırıb qapıdan çıxartdı. Deyir, o fəqir getdi, təqqir olunmuş getdi. Amma elə bil o gündən bizim həyatımızın vərəqi döndü. Yavaş-yavaş yoldaş işi batdı, maddi vəziyyəti gərginləşdi. Axırda mənə dedi filan kəs, day mən evə bitkə çörək də gətirə bilmirəm. Gə səni boşayım, heç olmasa bəlkə də bir kiməsə ərə gedərsən, bitkə çörəyin olar. Day mən təmin eləyə bilmirəm nə özümü, nə səni. Ondan sonra deyir, yoldaşım məni boşadı. Bunu bu qadın danışır. Bu qadın danışa-danışa indi bunun bu ikinci ərinin gözlərindən yaş gəlirdi. Bu qadın soruşur, yaxçı mənə deyirsən, nöş ağlayırdın, bə sən niyə ağlayırsan? Dedi, səbəbi bu idi. O gün ki, sənin o yoldaşın qapıdan vırıb bu insanı çölə çıxartdı, o mən idim. Heç bilmirdim iş bu yerə gələm. Həmd olsun Allaha. Allah bu qədə böyük. Bir gün Rəbbimiz Musayı kəlimə dedi, Musa, gələrsən filan yerdə bir dağ var, qırağında bir çeşmə, orada bir dəstəmaz alarsan, çıxarsan dağın üstündə, filan yerdə sənə bir şey göstərəcəm. Musa hərəkət elədi. Gəldi o dağı tapdı. Gördü, balaca bir dağdır, xırda bir təpədir. Düz bunun dibində bir gözəl çeşmə var, bir sərin suyu var, bir zülal suyu var. Musa ondan içdi, dəstəmaz aldı. Çıxdı indi o təpənin üstündə, o yerdən ki, dəqiqən elə o bulağın başını görür. Orada biraz ibadət elədi, elə ibadətin təzə qutarmışdı, gördü səs gəlir, at ayağının səsidir. Gördü bir nəfər gəldi, atdan düşdü, əyildi o bulaqdan, su içdi, gedəndə, hərəkət eləyəndə bunun cibindən pıl qabısı düşdü. Musaya da Allah deyib, baxacaqsan sənə bir şey göstərəcəm. Pıl qabısı cibindən düşdü, mindi atına getdi. Musa baxır, gördü bir nəfər yaxınlaşdı, bir çoban yaxınlaşdı bulağa. Gəldi o da bulaqdan əl üzün yudu, su içdi, gedəndə o pıl qabını gördü, götürdü, çıxdı getdi. Bunu ki Musa müşahidə eləyir, elə o təzə gedmişdi, gördü bir qoca kişi belində şələ, zəhmətlə gəldi çatdı ora.
Elə ki gəldi, o şələni qoydu yerə, oradan elə biraz su içdi, başını atdı şələnin yanında, yuxuladı. Elə təzə yuxu getmişdi gözünə, o atdı qayıtdı. O atdı qayıtdı, bu qocadan soruşdu, mənim burada pılım düşüb. Sən götürübsən, dedi, yo, mən burada pızzat görməmişəm. O dedi, bu dedi, bu sıxır qocanın boğazından ki, mənim pılımı qaytar. Qocada da pıl yox, bu bunu boğdu, cəsədin qoydu orada, hərəkət elədi, getdi. Musa baxdı, gördü Xudaya. Biri gəldi, pılı saldı, o getdi, biri gəldi, pılı tapdı, o qazandı, getdi, ortada da bir dənə günahsız öldü, o da getdi. Heç belə şey olar, elə haqsızlıq olar. Mütəalla Allah dedi Musa, o səhnələri gördün, dedi gördüm. Dedi Musa, qo sənə onu məna eləyim. Musa, o atlı ki var idi, pılı düşdü, pıl yəlindən getdi, o çoban ki gəldi tapdı onu. Onların atababasından, pıların atababası o qədə pılı qəsb eləmişdilər. O pıların haqqı idi, onların cibində dolanırdı. Gəldi axır haqlı, haqqına çatdı. O da o çoban, o mal iki ata babasının mülkü idi, qəsb olub gedmişdi, ona sahib oldu, çıxdı getdi işinin dalıca. O qoca, o məzlum gördüyün o qoca ki gəldi, nahaq yerə pıl da götürməmişdi, öldürüldü. Bir zaman səhrada bu atlının atasını o günahsız yerə öldürmüşdü. Onu da dolandı. Boynundakı qanı oğlundan intiqam aldı. Özü də heç bilmədi. Özü də heç bilmədi ki, bu öldürdüyüm adam bir zaman atamı öldürdüyü qatildi. O ki, bizə bəyan edib şər-i mübin, deyib, intiqam Allah alacaq. Allahın adıdır zuntiqam, yəni intiqam sahibi. Nədən Allah öz adını bizə bəyan edib? Allahın bütün adlarının açıqlamasının səbəbi budur. Biz o adların hamısını bilək və onun totalından bir varlıq tanıyaq. Və bilək ki, bu varlıq bütün bu xüsusiyyətlərə malikdir. Bağışladığı kimi intiqam əli də var. O ki, bizə tapşırıblar, deyiblər, çalışın, kimsənin həqqi boynuzda olmasın. Kimsiyə zülm sizin tərəfinizdən baş verməsin. Çünki sizin tərəfinizdən baş verilən zülmün müqabilində mütəal Allahın intiqam əli ya bu dünyada yaxızdan yapışacaq, bu olmadığı təqdirdə də ahirətdə dayqət idi. Allahın verəməzə Allah and verirəm əzəmətinə, izzətinə, böyüklüyünə, cəmi zülm əhlindən öz iradəsi ilə intiqamın alsın. Allah and verirəm əzəmətinə, bütün küfrün, ilhadın, fəsadın, əsl intiqamçısı Hüccət ibn Həsəndir. O ağanın zuhurunda təcil eləsin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahus-səməd, ləm yəlid və ləm yulad, və ləm yəkul ləhu kufuvən ahad, sadəqəllahul aliyyul əzim. Allahumma salli ala أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين وعلى أمير المؤمنين علي بن أبي طالب وعلى فاطمة الزهراء سيدة النساء العالمين وعلى الحسن والحسين سيدي شباب أهل الجنة وعلي بن حسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والخلف في الصالح المهدي روحي وأرواح العالمين لتراب مقدمه الفدا أما بعد أوصيكم عباد الله və nəfsi bətəqvə Allah. Allah bəndələri daha bir dəfə özümü və sizi ilahi təqvanın rəayətinə dəvət edirəm. İlahi təqva mütəal Allahın vacib buyurduqlarına əməl etmək, haram dediklərindən çəkinmək, eşqə, məhəbbətə layiq olan pərvərdigarımızı sevməkdən ibarətdir. Amma bəd, qaləl-həkim fi kitabihil-kərim, ətəqtulunə rəculən ən yəqulə rəbbiyəlləh, sədəqəlləhul əliyyul-əzim. Hüzurunuzda oxuduğum
ayə-i kərimə, Quran-ı kərimin Qafir surəsinin 28-ci ayəsidir. Ayəni tərcümə eləməmişdən öncə bir dənə müqəddəmə ilə sözümü başlamaq istəyirəm. O da bundan ibarətdir ki, biz insanlar tarixin boğçasında, keçmişin səfhələrində peyğəmbərləri, imamları, haqqın yolunda olanları müşahidə edərkən onların bir barışmaz düşmənlərin görmüşük. Bir sözlə, bir insanlar ki, peyğəmbərlərin, imamların vücudu ilə barışmaz həddə düşmənçilikləri olub. Çün onların vücudun öz maraqlarına zidd görüblər. Öz əyyaşlıqlarına mane görüblər. Maddi qazanclarına uyğun görməyiblər. İnsanları əsir eləməliklərinə mane hesablayıblar. Bu növ insanlar onların barışmaz düşmənləri olub. Bunların özü də bəlli, səfi də bəlli. Amma o zaman cəmiyyətdə olan insanlar necə? Ya bugünümüzdə olan insanlar necə? Məsələn, biz baxırıq tarixdə, görürük bir insan olub, bir oğul olub, İbrahim-i Xəlil kimi. Düz. Görürük bir mükəmməl insan olub, Musa-yı Kəlim kimi. Ya Allahın aslanı Əli ibn Əbi Talib kimi. Ya Kəlbəla Sultanı Hüseyn ibn Əli kimi. Bunlar bir insanlar olub, bəşəriyyətə bunlardan, yaxşılıqdan başqa bir şey keçməyib. Bəşəriyyətə bunlar yalnız və yalnız xidmət eləyiblər, hürriyyət veriblər, sözün əsl mənasında mükəmməl insan olublar. Yaxşı dost, yaxşı qonşu, yaxşı qohum, yaxşı öndər, ürəkləri insanlara yanan insanlar. Amma görürük, bu insanları öldürüblər. Və çün cəmiyyət maneçilik törədməyib ki, öldürə biliblər. Biz baxanda tarixin bu səhifələrinə və özümüzə qayıdış eləyəndə zehnimizdə belə bir şey keçir. Deyirik, məsələn, mən orada olsaydım, hər birimizin adından deyirəm, mən orada olsaydım, məncə İbrahimi yandırmazdım da, İbrahim Xəlil kimi bir insanı yandırmağa da qoymazdım heç. Hamımız belə fikirləşirik. Ya Musanı o günlərə qoymazdım, o təqibə, o mühacirətə, o sıxıntılara. Ya əgər Firon da bu şey eləmək istəsəydi, Musanın yanında olardım, Musaya yardımcı olardım. Və bütün cəmiyyətə əgər bu sözləri desin ki, səni qaytarsoq Fironla Musanın, Nəmrudla İbrahimin, Bəni Məyyə ilə Ali Rəsulullahın dövrünə hamının cavabı budur. Yox, o cür insanları mən bu cür insanları qoymazdım. Əzələr tapdiyalar. Amma cavabı budur, düzdür. Əgər qayıtsaydın tarixin keçmişinə, İbrahim Xəlili Xəlil olaraq o müsibətlərə düçar olmağına qoymazdın. Amma bir dənə məsələ var. Ola bilərdi tarixdə. Bugün baxdığın o İbrahimi Xəlil baxışı ilə də baxmıyordun. Heç o cəmiyyət ki, onların gözünün qabağında İbrahimi yandırdılar. O cür döyüdü onlar ona İbrahimi Xəlilur Rəhman gözü ilə baxalar və onu yandıralır. Və deyərsiniz, axı İbrahim Xəlilur Rəhman idi. Diğer söz Musa Kəlimullah idi, Əli ibn Əbi Talib Allahın aslanı idi, Hüseyn ibn Əli Kərbəla sultanı idi, Rəsulullahın gözünün işığı idi. Səbəbi budur, tarixin seyrinə bizi aparanda, onda o tarixin təbliğat maşını bizim də əfkarımıza təsirin bıraxacaqdır. Baxın, insan rəftarının təməli insan təfəkkürüdür. İbrahim Allahın xəlili idi. Amma İbrahim əleyhinə olan təbliğat, o gün ki, onlar İbrahimi ot vırıb yandırırdılar, artıq o İbrahimlə tanıdıqları sima bir dənə din düşməni idi.
Bunu mən demirəm ha. Bunu Qur'an-ı Kerimdir. Ənbiya suresinin 68-ci ayəsində. Qur'an-ı Kerim deyir, onlar dedilər, gətirin İbrahimi yandırın. Niyə? Hərriquhu vənsur alihətəkum. Onu yandırız, tanrılarıza yardımcı oluruz. Bu günləri biz dinlər atası, tohid qəhrəmanı dediyimiz o İbrahimi din düşməni kimi tanıttırmışdılar. Biz də əgər o cəmiyyətdə olsaydıq, onlardan biri olsaydıq da din düşmənin yandıranda, biz də bir təsir göstərməyəcəkdir. Biz də o sukut eləyənlərdən biri olacaqdıq. Bəlkə də odun gətirənlərdən biri olacaqdıq. O qədər İbrahimin dinsizliyini təbliğ elədilər. İmam-ı Sadiq ağa buyurur, o qədə onu dinsiz kimi tanıttırdılar, bəzi qoca qadınlar belə evində, balasında, nəvəsində bir problemi var idisə, nəzr eləyirdi, ilahi, mənim bu dərdimə dərman elə, İbrahim yandıracaq, ota odun nəzr eləyirəm. Səbəbi bu idi, İbrahimi ota atan günə qədər İbrahimin simasını terror eləmişdilər. İbrahimin din dağarcağı olan vücudun İbrahimi din düşməni kimi xalqa sırmışdılar və yedizdirmişdilər. O gün ki, Musanı təqib edirdilər. O gün ki, əli yalın, ayağı yalın Musanı qoşun qabağına atıb, o dəhrə tərəf qovurdular. Onda bilirsiniz, Musanın haqqında cəmaata bəyan elədikləri bilgi nə idi? Deyirdilər, bu bir dənə sahirdir. Qur'an-ı Kerimdən ərz eləyim. Əraf surəsinin 110-cu ayəsi. Deyirdilər, yuridu ən yuxricəkum min ərzikum. Musanın barəsində Fironiyan təbliğat maşının xoda salmışdılar ki, bu bir dənə sehirbaz istəyir sizin ərazilər üzərinizdən ola. Və xalqa bunu inandırmışdılar. Xalq bu fitnəni yemişdi. Ondan sonra xalqın gözünün qabağında o Musanı ki, qoşun sürürdülər üstünə, xalq da onu müdafiəyə qalxmırdı. Eləcə də Əli İbn Əbi Talib. O gün ki, Əli İbn Əbi Talibin mihrabda o məlun başına qılınc vırdı. Bilirsiniz, niyə şükür eləyirdi? Bilirsiniz, niyə həmd eləyirdi? Şükür eləyirdi ki, Allahın düşmənini öldürdüm. Kim idi Allahın düşməni? Allahın şiiri. Bir insan ki, bir gün o düşmənlə üzbəyüz olanda onun vücudun Allah Rəsulu dedi, bir gün tamamı dininə, tamamı küfr üzbəyüz dayanıb. Əgər Allah eləməmiş məğlub olsa, tamamı din məğlub olacaq. Qalib olsa, tamamı din qalib olacaq. O insan ölüm günü onu öldürənlər, ondan sonra da illərlə mənbərlərdə ona lənət oxutduranlar onu din düşməni kimi xalqa sırmışdılar. O gün ki, Hüseyn ibn Əlini Kərbəla çölündə insanlar müdafiə eləmirdilər. Onun adın xarici qoymuşdular. Xarici elə bilirsiniz, deyərlər, İtalyan idi bu, İngilis idi, Amerikan idi. Bu mənada xeyir. Xarici, yəni bir adam ki, Allah dinindən xaric olub. Bir insan idi Hüseyn ibn Əli. Küfrün, ilhadın, fəsadın, şərabxorluğun, əyyaşlığın bütün çirkinliklərin əleyhinə qiyam eləmişdi. Amma o bütün çirkinlikləri xirtdəyəcəm bulananın ixtiyarında bir təbliğat mexanizmi var idi. Bütün bunlara qarşı qalxan o peyğəmbərin gülün dindən xaric olan bir insan kimi tanıtdırdı. Və əgər bu günləri biz tarixə baxırıq, görürük, balam, nə əcəb olar? İbrahim müdafiə eləmədilər, Musa müdafiə eləmədilər, Əli müdafiə eləmədilər, Hüseyn müdafiə eləmədilər. Səbəbi budur, onlara tanıdılan Hüseyn də, Əli də, Musa da, İbrahim də onları başqa sima kimi xalqa yeritmişdilər. Oradan idi ki, insanlar yanlış düşünürdülər, yanlış qərar verirdilər. Amma bəzi adamlar olurdu, iman gözü ilə bilirdilər ki, balam, bunları ki, büyünləri burada haqqı çarmıxa çəkirlər, bunları ki, büyün məhv eləyib aradan aparırlar, bunlar o sadalanan simadır, bunların həqiqi siması budur ki, bunlar
Allahla beyət eləyiblər. Bunu hardan deyirəm? Elə bu ayədir ki, sözümün əvvəlində oxudum. Qafir surəsinin 28-ci ayəsi. Dedim ayəni tərcümə eləməmiş bir müqəddəmə deyim, o ayə budur. Allah bir insanın, bir bəndəsinin, o bəndəsi kim idi? O, mümin Ali Firon idi. Fironun qovmunda, qəbiləsində olan bir mümin insan ki, Allah deyir, imanın gizli saxlayırdı. O gəldi, gördü, müşavirə gedir, Musa öldürmək istəyirlər. Üzün tutdu cəmiyyətə, doğru baxışı, doğru mövqeyi qoydu ortalığa. Bir gün də Allah o doğru mövqeyi sizə bizə dərs olsun deyib, mən zikr eləyib bir bəndəsindən nə deyib? Deyir o kişi dedi, ətəktulunə rəculənə yəqulu rəbbiyəllah. Doğrudan siz bir adamı öldürmək istəyirsiniz ki, bunun günahı budur. Deyir Allah mənim pərvərdigarımdır. Suçu, tamam cinayəti budur ki, Allahı pərvərdigarı kimi, Rəbbi kimi qəbul edib, onu öldürmək istəyirsiniz. Sizin həqiqi mahiyyətiniz budur. Siz əvvəl o simasını terror elədiyiniz insanı, xalqa badından yeritdiyiniz və bütün sıxıntılara məruz qoyduğunuz insanın həqiqi cəhətdən əsl səbəbkar, əsl bais ki, onunla siz mübarizə edirsiniz, Musanın məhvinə qalxıbsınız. Səbəbi bu da Musa bir adamdır. Sizin yox, Allahın rəhbərliyini öz üzərində qəbul edir. Musa bir adamdır, deyir Allahdır mənim pərvərdigarım və bəs. Allahın verirəm əzəmətinə, izzətinə. Allah həyatımızda daima doğru yanaşmalar, peyğəmbərlərin yanında olmaqlıq, lütfün, mərhəmətin cümləmizin halına şamil eləsin. Allahın verirəm əzəmətinə, izzətinə, böyüklüyünə. Allahın verirəm müqərrəbini dərgahının tökülən nahaq qanlarına, Xudaya, bəşəriyyətin nicatı bir dənə mübarək əldədir. Peyğəmbərlərin vədiyəsi o mübarək insandır. Peyğəmbərlərin cümləsinin qələbə günü o insanın qələbə günü baş tutacaq. Cümələrin rəhbəri odur. Xudaya o həzrətin hüzurunda, rikabında, arxasında cümə namazın bizlərə nəsib edir. Allah sənə and verirəm əzəmət və din yolunda, Quran yolunda, İslam yolunda həbsdə olan günahsız insanları azad elə. Xudaya sənə and verirəm əzəmət və izzət və İslam rəhbərliyin, şiyə öndərliyin yerin göyün bəlasından hifz elə. Xudaya sənə and verirəm əzəmət və bizləri dinsiz, imansız, oruçsuz, namazsız, xumsuz, zəkatsız dünyadan aparma. Xudaya gər ölənlərimizi indiyəcən bağışlamayıbsan səhsiz sahə bağışla. Xudaya cümənin günü duaların qəbul olan zamanı müstəcab olan vaxtıdır. Xudaya keçən günahlarımızı bizə bağışla. Xudaya sənə and verirəm əzəmət və cümləmizi qəbul olunmuş tövbə ilə dünyadan apar. Xudaya Peyğəmbər və onun əhl-i beytinin və beytin dünyada ziyarətindən, uqbada şəfaətindən bizləri bir nəsib eləmə. Bismillahirrahmanirrahim. İnna atayınakəl kəvfər fəsalli lirəbbikə vənxər innə şaniyəkə huvəl əbdər. Sədəqəllahu ləliyyüləzim. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.